Dövlət Sərhəd Xidmətinin rəsmisi Ermənistanla sərhəddə mövcud olan vəziyyəti açıqladı. Kanalımıza beynəlxalq miqyasda dəstək olmaq üçün abunə olmağı sizdən xahiş edirik. Dövlət Sərhəd Xidmətinin nümayəndəsi balkovnik Murat Nağiyev bu gün Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatla bağlı Azərbaycanın suallarına cavablandırılıb. Sual Ermənistan Müdafiə Nazirliyi tərəfindən Ermənistanın Qigarkonik rayonunun Yuxarı Şorça yaşayış məntəqəsinin ərazisindəki mövqelərin Güyəkərvecar rayonu ərazisindən atəşə dulması və nəticədə bir hərbi qulluqçunun ölməsi barədə məlumat yayılıb. Bu barədə nə deyə bilərsiniz? Cavab: Ermənistanla dövlət sərhədində xidmət aparan Azərbaycan sərhədçilər tərəfindən Ermənistan ərazisinə doğru atəş açılması barədə məlumat həqiqətə uyğun deyil. Ermənistan tərəfinin bu gün yaydığı informasiya ilə əlaqədar saat 14:40-radələrində Rusiya Federasiyasının nümayəndələri tərəfindən bizimlə əlaqə saxlanılıb və Ermənistanın hər hərbi qulluqçularının göyə havaya atəş açmalar nəticəsində bir hərbi qulluqçunun ayaq nahiyəsindən yaralandığını, bu hadisə ilə bağlı Azərbaycan tərəfinə hər hansı etirazlarının olmadığını bildirmələri barədə məlumat veriblər. Bir qədər sonra yaralanmanın qarın nahiyəsindən olduğunu Bəhrə qulluqçunun aldığı yaralardan vəfat etdiyini bildiriblər. Daha sonra isə hərbi qulluqçunun güyə baş nahiyəsindən aldığı yaradan vəfat etməsi barədə bizə məlumat daxil olub. Təbii ki, qeyd edilənlər həmin hadisənin Azərbaycan tərəfindən açılan atəş nəticəsində baş verməsi haqqında Ermənistan tərəfinin Rusiya nümayəndələrinə bildirdiyi məlumatdır. Eləcə də Erməni kütləvi informasiya vasitələrində bu barədə yazılanların tam cəfəngəz olmasının və həqiqəti əks etdirməməsinin göstəricisidir. Tam məsuliyyətimlə deyə bilərəm ki, bu gün bölmələrimiz tərəfindən Ermənistan ərazisinə atəş açılmayıb. Sual: Hazırda Ermənistanla dövlət sərhədində mövcud vəziyyət necədir? Cavab: Ermənistanla dövlət sərhədində vəziyyət sabitdir və nəzarətimiz altındadır. Bizim tərəfimizdən bütün mübahisəli məsələlərin gərginlik olmadan operativ tənzimlənməsi üçün tədbirlər görülür. Gündəlik olaraq tərəfimizdən Rusiya Federasiyası nümayəndələri ilə əlaqə saxlanılır. Məqarışa çıxan bütün məsələlərin həllinə, gərginliyin aradan qaldırılması məqsədi ilə konstruktiv yanaşılır.